Bu vaxta kimi, yəni çox adam o cəbhədə qurban gedib də, yaşlı, cavan, uşaq fərqi yoxdur. Vəsə heç kim, yəni sadəcə olaraq tənqid eləyirlər də. Hə, Zəhra indi adi sosial şəbəkələrdə yazılıb ki, Zəhra öldü, Zəhra qətlə yetirdi, amma heç nə edən yoxdur. Yenə də eyni şey. Əsas səbəbkarlar mənə görə birinci biz özümüzük, bu şəraiti yaratmışıq. Heç kim heç bir şey deyil. Əsas bilirsiniz necədir? Əslində biz danışmaqla olmayacaq. Əsas göz qabağında olan insanlar danışmalıdır. Danışmalıdır Polad Bülbüloğlu, danışmalıdır Zeynəb Xanlarova. Əsas onlar danışmalıdır. Özü Azərbaycanda yox. Yəni qıraq ölkələrdə hansı ki otururlar, o iclaslar keçirir, orada danışmalıdırlar. Yəni bizlə olmayacaq. Sizin əlinizə fürsət düşsək bəs Erməni uşağını öldürərdiniz? Əlbəttə ki, yox. Belə bir sosial şəbəkənin birində belə bir sual verilmiş ki, yəni siz olsaydınız ermənilərin yerində, yəni erməni uşağını qətlə yetirərsiniz, heç kim yazmış, yəni heç kim yazmışdı ki, yəni mümkün deyil də bir uşağı necə əl qaldırmaq olar? Yəni mümkün deyil. Biz eləməzdik. Bəs səbəb nə olur ki, ermənilər asanlıqla Çünki onların qanında var o vəhşilik. Qan. Əsas qandır. Cəbhə xəttində olan hadisə ilə bağlı münasibətinizi öyrənmək istəyirdim. 2 yaşlı körpənin qətlə yetirilməsi və digər sivil insanların. Sizcə bu hadisələrin baş verməsinə günahkar kimdir? Mən özüm cəbhə bölgəsində xidmət eləmişəm, orada zabit kimi xidmət eləmişəm, leytenant rütbəsindən. Tağım komandiri olmuşam, sonra batarya komandiri olmuşam. Mən oradakıların nə olduğunu bilirəm. Tam ön xətdə olmasam da bilirəm oradakı baş verən hadisələri. Yəni, onların eləmək istədikləri aydındır. Qızışdırmağa çalışırlar. Bizim də onların elədikləri kimi eləyimizi istəyirlər. Gərginliyi artırılmasını istəyirlər. Başqa nə demiyorlar? O uşağın öldürülməsi vəhşilikdir. Mülki əhali edilən vəhşilikdir. Orada deyiləsi bir söz deyil əslində. Deyiləsi bir söz yoxdur burada. Bəs siz bir hərbiçi kimi də belə deyək? Keçmiş hərbiçi. Keçmiş hərbiçi kimi, gələcək hərbiçi kimi. Əgər müharibə olsa, əlimizə fürsət düşsə, erməni uşağını qətlə yetirərdiniz? Uşağı qətlə yetirmək heç vaxt doğru olan bir hərəkət deyil. Bunu eləməzdim mən, heç vaxt belə bir şey eləməzdim. Müharibənin də qanunları var, elə deyilmi? Müharibədə də insanlıqdan çıxmaq olmaz. Nə qədər müharibədə olsa da insan müharibənin qaydalarından kənara çıxmaq olmaz yəqin ki. Əlbəttə ki, düşmənlərimiz düşmənlərimiz ermənilər dəzgə kimi günahkar olar. Günahsız körpən, onun nə günahı var ki, yaşı yoxdur heç o körpəni. Sizin əlinizə fürsət düşsəydi, erməni uşağını öldürərdiniz? Xeyr, körpələrin heç bir günahı yoxdur. Bu da körpələr günahkar deyil ki. Kim olacaq ki? Ermənilər kim olacaq? Sizin əlinizə fürsət düşsəydi, erməni uşağını öldürərdiniz? Mən xahiş eləm, ürəyim ağrıyır, elə suallar verməyim mənə. Biz elə öldürsəydik, niyə bu gün olur, qalırdıq ki? Bizimkilər öldürmədi deyinən elə bu gündəyik də. Nə biləyim, baxmamışam. Cəbhədə ölən 2 yaşlı qızın xəbərindən xəbəriniz yoxdur. Ermənilər 2 yaşlı körpəni öldürürlər. Hə, bildim. Onu soruşam, nələ bildiyiniz şeyini soruşam ki, sizcə günahkar kimdir bu işdə? Əlbəttə ki, ermənilər. Sizin əlinizdə imkan olsaydı bəs, erməni uşağını qətlə yetirərdiniz? Yox, heç vaxtdır. Heç mən onların o ölmək, əskərlərin də ölməyinə valla razı deyiləm, ancaq ki, nə bilim. Bəs səbəb nədir ki, ermənilər hər gün belə təxribat törədir, 2 yaşlı uşağın canına girir? Yəqin ki, dövlətlər arası nəsə, nə bilim valla. Ermənilərin xüsusiyyətini göstərir də. Onlar bu vəhşiliyi həmişə göstəriblər, indi də göstəriblər. Əlbəttə ki, dinc əhalinin məhv olması çox pis bir hərəkətdir. Onun bütün dünya gərək onları erməniləri, erməni dövlətini təhqir eləsin, onları torpaqlarımızın azad olmasına məcbur eləməlidir. Mən bunu deyə bilərəm. Bəs sizin əlinizə fürsət düşsəydi, erməni uşağını öldürərdiniz? Necə ki, ermənilər bizim körpəni öldürür? Əlbəttə ki, yox. Uşaqdır, onun həyatı qabaqdadır. Uşağın nə günahı var? Uşağın heç bir günahı yoxdur, onun hələ həyatı görməyib. Əlbəttə ki, uşağa qarşı təcavüz eləmək çox vəhşilidir, olmaz. Lap düşmən uşağı da olsa. Cəbhədə 2 yaşlı körpənin qətlə yetirilməsindən bağlı münasibətimizi öyrənək. Mən ona pis baxıram. Ona görə ki, anam, onlar
Azərbaycan elədiyi bu hərəkət yaxşı hərəkət deyil. Bunu bütün dünya baxır. Nəinki biz özümüz baxırıq. Bu belə getməyəcək. Bunun bir axırı gələcək. Onların cəzasını Allah verəcəkdir. Veribdir. Şəxsən mənim ürəyim ağrıyır. Mən deyirəm ki, bəlkə gözümdən yaş gəlir, ürəyimdən yaş gəlir. Bu, xoşa gəlməz iş deyil. Bu, onlar qatildir. Bəs sizin əlinizə fürsət düşsəydi, erməni uşağını qətlə yetirərdiniz, necə ki, onlar bizim körpəmizi qətlə yetirdi? Xeyr. Bizim vicdanımız var. Biz azərbaycanlıyıq. Bizim qanımız var, bizim tərbiyəmiz var. Onların yoxdur. Onların tərbiyəsi yoxdur. Bizim vicdanımız var. Biz azərbaycanlı oluyuq. Ona görə ki, bizim vicdanımız gətirməz. Onların cəzasını Allah rəşad eləsin. Mən öz tərəfimdən deyirəm. Yəni, birbaşa olaraq Ermənistanı görürəm ki, günahkardır. Həm hakimiyyətini, həm də buna göz yumanları. Sizcə cavab verilməlidir onların qəbərində və necə verilməlidir? Onun cavabı ancaq yenə müharibə yolunda ola bilər, daha artıq necə ola bilər ki? Yəni, bu da göstərir ki, bu an gəlib yetişib. Bəs sizin əlinizə imkan düşsəydi erməni uşaqlarınızı? Yox, mən bacarmazdım. Cəbhədə baş verən olaylarda kimdir günahkar? 2 yaşlı körpənin ölməsində, ayrı sivil vətəndaşların qətlə yetirilməsində günahkar kimdir? Əlbəttə ki, erməni lobisi başda. Bizdə erməni dövləti, ancaq erməni, başqa bir söz deməyə olmaz. Yəni, bu işi görənlər də olardı, bu işi təşkil edənlər də olardı. Özü də bilirsiniz ki, neçə illi biz müharibə şəraitində yaşayırıq. Nə deyə bilərəm? Ancaq günahkarlardır, səbəbkar da olardı, günahkarlardır. Bir hərbiçi kimi onlara necə qarşılıq verməyi düşünürsünüz ermənilərə? Yəqin ki, elə qarşılıq verməyi düşünməz. Sadəcə bir sivili deyək, bir körpə uşağı deyək, bir körpə canı qəst eləmək məncə bir əskər yaraşmaz, ən azı bir orduya yaraşmaz. Onlar onu eləsinlər, biz də öz müsəlmançılığımızdan, öz torpaqlarımızı inşallah bir yaxına dazd eləyək. Yəni siz müharibə olsa və qarşınızda erməni uşaq olsun öldürməsiniz? Heç vaxt. Nəinki mən, Azərbaycan hərbiçisində mən elə bilir, başa düşürəm ki, heç kəs düşmən olsa belə uşağa qəst eləməyə imkan yaratmaz və qoymaz da, heç özü də bir şərait yaratmaz ki, nəsə belə də, çünki o uşaqlar bizim gələcəyimizdir. Fərqi yoxdur, düşmən və yaxud da öz uşaqlarımızdır. Ufaq bunlar bizim gələcəyimizdir.